Bu stolda otur. Gəl bu stola qoy. Gəl bu. Çat qoy o stolsa stolda aparar. Hə, stolda aparar. Öldüm da ama. İndi ora gedəcəyik. Xanım, bir bu 20 min bu invalidim anama. Pul kəsib bütün ailə üzvlərinə. Haqsızdır. Mən sığınmışam prezidentimizə. Sağ qurban olun. Bizə səsimizə. Mahir Əsədli. Sonra Əladdin Məzidov. Şəki Operasiya Məhkəməsi hakimi. 20 min bu adama pul kəsib. Bir ayağı burdadır, bizə ki orda. Elə haqsızlıq olmaz. Biz prezidentimizə sığırız. Paraşörlər ona dəstək istəyək. Gət üstə ola qoyaq aparaq. Həm maşına nə dəstək keçəmdir. Nəfası maşın. Keçəmiyəcəm. Buradan aparar. Bu maşını keçir, stola. Ərəyə, mənim bədənim. Buyur bura gün. Əzildi mənim bədənim. Ehtiyat olun, yıxılar, ehtiyat olun. Anam, vay. Öncümüncə oldu. Qax rayonunda, yəni sizin bir, yəni sizə sual verim. Yəni sizin vəziyyətiniz bilirəm. Bəli. Siz özünüzü təqdim edin. Mən Qax rayonunun Turatçı kəndində Əliyeva Gültəkin. Gültəkin xanım, Qax rayonunda yəni sizə kömək edən, hər hansı bir dövlət qurumu, dövlət müəssisəsi olmadı mı? Yəni prezident aparatına üz tutdunuz? Yox, yox, olmadı ki, biz çayrı kəsib küçələrə tökülmüş. Bizim avtobus pulumuz da olmuyor. Prezidentimizi biz dəstəkləyib gəlmişik bu günə. Bu vəziyyətdə qalmağa da yerimiz yoxdur. Biz bu gecəni küçədə yatmışıq, parklarda yatmışıq. Bax buna. Bu gecə. Xəstə anamın, validəmə 20 min pul kəsib. Şofer bizdən pul almayıb. Bu vəziyyətə baxıb, avtobus şoferi bizdən pul almayıb. Bizi pulsuz gəldi. Taksi şoferi pul almadı. Gedin, Allah sizə kömək olsun. Mən sizin, baxdım ana içinə, özünə. Bax, sağ qurban olun, bax, bu vəziyyətdədir, bax. Bu əllərinə bax. Dedim, mənim rəyim. Çək, sağ qurban olun, çək. Rəyim pis oldu. Bax, bu vəziyyətdə kədəmə yoruldum. Ha, da şimdi stolda gene. Şimdi metreden çok yoracağım. Ha, stolda. Bu derecede. Ha, kurban olun. Bize kömək edin. Bizim sesimizi prezidentimize çatdırın. Mən bilirəm ki, bizim prezidentimizin bundan xəbəri yoxdur. Bizim prezidentimiz imkan verməz ki, biz belə yaşayaq. Mahir Əsədli. Bizim sesimize ses verin. Size kurban olun. Allah'ın məzidi o. Ayşe ilə. Yox, yıxılmasın. Sana qurban olun. Bizim səsimizi Mehriban xanıma çatdırın. İlham Əliyevə çatdırın. Biz yaşaya bilmirik. Bax, biz neçə gün bu küçələrdə qalacaq. Bizim heç bir yerdə yaşamaq neyimiz yox. Torpağımızı əlimizdən alıb. Evimizə qədər əlimizdən alıb. Biz hara yerə gedək? Kimə deyək? Biz də pənah gətirmişik prezidentimizin üstünə. Bəlkə bizim səsimizi prezidentimizə siz çatdırasınız, siz eləyəsiniz, sizə qurban olun, bizim səsimizi çatdır. Biz həmişə prezidentimizi dəstəkləmişik, həmişə onun nəyinə inanmışıq ki, bizə imkan verməz ki, bizə bu zulümü verir. Ailəlikcə də səs vermədə onu dəstəkləmişik, hər yerdə, indi də dəstəkləyirik. Ana fəryadı, ondan böyük bir fəryat yox. Problemimiz nə idi, problemimizi haqqında danışarız? Mən sizə deyim, bizim problemimiz odur ki, biz... Qax rayonunun Turatçı kəndindən bura gəlmişik. Bizim 17 ildir bağımızı əlimizdən alıb, istifadə edib, yığıb. İndi də bizə 20 min pul kəsir. Kim? Al-Məmmədov Firiddin. Vəloğlu. İndi də bizə 20 min pul kəsdirifdi. Haqsız yerə. Heç bir əsas sübut yoxdur. Haqsız. Bax, bu haqsız kəsilən bir şeydir. Bələdiyyən şaxta araçlarına. Haqsız. Haqsız, haqsız. Heç bir haq yoxdur burada. İndi ona görə bu 20 mini kəsib. Bax, bu 20 mini nətər versin sana qurban olun. Bax, bu bunun əlləri. Bu bunun yaşayışı. Bu hardan alsın versin. Ondan sonra da...
Bax, bu bununla yaşayır. Bu ki ağlı 90 yaşında adam, ağlını itirmiş adam. Biz bir dəfə qaçqın düşmüşük. Biz öz torpağımızı, nəyimizdən qaçqın düşüb gəlib bura pəna salmışıq. Burada da imkan vermir günüsü. Getmişik, baxdım, özü görüb, deyir, onu nəyə gətirirsiniz bura? Deyirik, gətirmişik ki, gör günən ki, bu nə zülüm çəkir. Qayıdıb, deyir, mənə nə? Mənə nə? Ondan sonra, Ələddin Məcidov. Hakim. Hakim. Mahir Əsədli. Mübariz müəllim. Şəki Apellyasiya Məhkəməsinin sədri. Getmişəm qəbuluna beləncə ağlayıram ki, bizə bir köməklik elə. Bizim imkanımız yoxdur. Biz bu haqsız olan şeyi kəstirmişsiniz. Bizə köməklik elə. Bizə deyir ki, bir kağız parçası nəyi həll eləyək ki? Bir kağız parçası da deyir. Bağı sizə verdilər, ağaçlar da onundur. Belə şey olar, sağ qurban olun. Torpağım, mənim torpağım, torpaq mənim ağacı onun. Sənədləri varmı torpağın? Bəli, tüm sənədlər. Nərman gətir sənədlər. Bəs, xanım, bu məsələ ilə bağlı dövlət orqanlarına müraciət etmişsiniz, məktublarınız var. Bax, ən çox hamısı, hansı ünvanlar? Prezident aparatınıza. Bax, sağ qurban olun. Bax, görsən. Bax, bir dövlət idarəsində bir belə sənədi yox. Hamısı yazdığım prezidentimizə. Heç bir əsaslanmamı, heç bir xəbərnamələr. Hamısını, ver Nərman. Bax, sağ qurban olun. Hamısı bizim sənətdir, hamısı. Heç bir nəticə görmürük. Çünki prezidentimizə çatdırmıyorlar bunları. Heç. Bəs nə cavab gəlir, xanım? Sadəcə deyil, bizə cavab gəlir ki, bizə cavab gəlir. Araşdırılacaq, 3 ildə araşdırılacaq. Məhkəsi vardır, sən məlumat edəcəm. Maalesef, elə bir şey yox. 3 ildə araşdırın. Bax, sağ qurban olun. Hamısı bax. Bax, 3 ildir ki, bax bizimki budur. İndi. Bizə deyir ki, məhkəmədə yalvarıram ki, hakimə yalvarıram ki, bizə bir köməklik elə, evinə seyit göndərmişəm. O qədər şeyəm ki, xanım, sözümü şey eləyib, onu qovuna gedəm. Qapısına seyit göndərmişəm, yoldaşımı göndərmişəm ki, get yalvar, get nə elə ki, bizə kətcəyik də, bizə yazığın gəlsin. Deyir ki, mənim hissə hissə ödəyək, heç olmayaq, dilənə hissə hissə ödəyək. Deyir ki, yoldaşım, onun bağı da alacağım deyir. Bağı da alacağım əlinizdən, evinizi də alacağım, sizi bu kətdə yaşamağa imkan verməyəcəm. Ödəniş etmişsiniz? Yəni? Bəli, 1000 manat çeklə ödəniş eləyib vurmuşum. 5000-də qapısına bütün nə adam var, dilənib, bax o yaşlı adamın dərmanını almıram. O pulu yığmışam ki, ona verəm. Yaşlı adamın 73 manatlıq dərmanını mən almıram. Ona aparıb vermişəm. 5000-də nərdə pulcaq? Aparıb stolun üstə qoyuram ki, 5000 hakimi, ala bu 5-ini, 15-ini də yenə nə imkan az-az elə ödəyib. Deyir, yox, hamısını bir dizə ver. Məqsəd nədir ki, xanım, nə üçün belə edirlər? Çünki məqsəd odur ki, bizi o kətdən çıxarsın, kətdən, bağımızı dərimizdən alsın, bizi kətdən çıxarsın, biz qalaq küçələrdə. Deyəndə də ki, niyə belə edirsən? Deyir, mənim dalımda keçmiş polis rəisim durur, qudası. Kimdir, ad soyadı? Bəbirov Şahid. Polis rəisinin adı? Keçmiş Zakatalanın rəisi olur, Şuşalı. Prokuror qohumum var, deyir. Mənim arxamda o durur. İndi bilmirəm, o prokuror harada durur. Mahir Əsədli deyir, mənim dalımda durur. Ələddin Məcidov durur. Mübariz Əsədli. Mənim deyir, bir zəngimlə hər şey həll olur. Mənim elə dalımda duran qohumlarım var. Zəngimlə hər şey həll edir. Bəs bugün prezident aparatına qarşısına gəlmişsiniz. İndi bir çəkilişi biraz kənardan edirik. Yəni, mane olmasınlar. Kimdən görüş tələb edirsiniz? Bizim görüşümüz odur ki, bizim səsimizi çatdırın İlham Əliyevə, prezidentimizə. Yox, aparatda kiminsə görüşmək istəyirsiniz? Bəli, kim bizi qəbul edir? Kim bizə rəhmi gəlir? Yazığı gəlirsə bizi qəbul eləsin. Bizə bir köməkli yeniyən insan istəyir. Prezidentimiz köməksiniz. Bizə köməksiniz. Hətta hələ 20 min bir yana 11 min də kəsib. Ayın 15-ində də 11 min verib ki, 11 min verir. Qax məhkəməsinə deyir ki, Malik Qarayevə. Sən nə qərar verirsən, ver. Şəki Apellyasiya Məhkəməsi mənim darımda durur. Aparıb verəcəm, yazsınlar. Orada da yazacaqlar onu. Götür, yığışdırın, gedək. Gedib tök vəziyi orada. Burada da qoymasalar. Gedib ulu öndərimiz Heydər Əliyevin məzarının böyründə. Çadır qurub orada yaşayacaq. Bax, hanım, sağ qurban olun. Məktəflidir, bax. Çək, asma xəstəsidir. 6 nömrəli xəstəxanada gənclikdə. Pulsuz müalicə elədilər, gününə baxdılar. İndi məktəbə getmir. Sual verin, niyə getmir? Çünki deyir, mən məktəbdə dərsimi oxuya bilmirəm. Əsəblərim pozulub. Hazırlığına gedə bilmir. Deyir, əsəblərim pozulub. Yazının yarısını yazsam, yarısında yadıma düşür ki, 20 mini biz nəyindən verəcək? Biz evimizdən, neşəyimizdən çıxardırlar. Niyə? Bax, bu uşaq, oxuyan uşaq.
dərsə gedə bilmir. Ki mən məktəbə getmirəm deyir. Bu nəfər təhsil alacaq. Özü danışdı. Bu bir sabah əsgər yola çıxacaq. Vətənimizi qorumağa gedəcək. Bax indidən buna belə eləyir. Bu sabah vətəninə təl qorumağa gedəcək. Özü deyir ki, mən gedib danışacağam, yalvaracağam deyir. Prezidentimizə bəlkə səsimi çatdıralar. Bizə onu eləməyələr, mən gedəm oxuyam. Məktəbdə doktoru İlhan müəllim zəng eləyib ki, hətta mən sənin oğlun hardadır? Gedim ki, xəstəlik pozulur. Həm müalicə yapmışam, həm bir dəstəksiyim prezidentimizdə. Gör, gedib orada yatacaq. Bu gecə biz, bax, bu xəstə ilə, qalmışıq küçələrdə, parkda bir insanın bizə rəhmi gəlməyir. Bax. Adamı illa imanı, dini olar, müsəlmanı. Biz burada yaşayırız. Müsəlmançılığı almamalıdır, bildi. Sonra hakim, Afrasan hakimi, Mahir Əsədli, Ələddin Məcidov. İnanırsam, Mübariz müəllim, məhkəmənin sədri. Bizim səsimizi çatdırın prezidentimiz. Sizə qurban olun. Bizə köməklik eləsin. Biz bilirik ki, prezidentimizin xəbəri yoxdur. Bunu prezidentimizə bizim səsimizi çatdırmırlar. Sizə yalvarıram, çatdırın. Bizə bir köməklik eləsin. Bura bax, belə xəstənin pul kəsilibdir. Prezidentimizdən biz kömək istəyirik. Bizim imkanımız ancaq onlar, başqa bizim cənablarından. Köməyimiz yoxdur. Bu xəstə adama millət, baxın, 20 min pul kəsiblər, haqsız yer. Haqsız yer. Haqsızlıq. Şəkafiyyatı məhkəməsin. Atacam, özümü atacam bu ilə, o maşınların da altına öldürəcəm, sürətən tutarsın. Belə haqsızlıq olmaz. Bu dərəcədə bir haqsızlıq olmaz. Baxın, bu xəstəyə görün. 20 min pul kəsir. 90 yaşlı anıya 20 min pul kəsir. Bu çarşını hüquqlara uymuyor. Azərbaycanın sahib prezidentimiz var. Mən o xəstəmiş. Buradan görmə, qalmışsa oradan görəcək. Oradan görəcək. Buradan imkan vermirlər görə. Yox, niyə keçmir? Niyə keçmir? Neçə dəfə gəlin buradan buraxmırsınız məni? Mən prezidentimə gəlmişəm kömək. Prezidentim məni görsün. Siz imkan vermirsiniz prezidentim məni. Səsimə səs verdi. Məni qoy, imkan vermir. Mən baxma, o xəstəyə. Gəlin, mən gətirmişəm. Mən səxdiyəm, mən kamerə telefonu düşdük. Hara varım xəstəmi? Qoymursan axı, imkan vermirsiniz. Mən kamerə saxlayacağım. Bir dəfə gəlməmişəm, hey bura. 10 dəfə gəlmişəm, məni o qapıdan çər bıraxmırsan. O elə ana fəryadın içi. Gəl bir bax da, gör nə vəziyyətdədir. Mən dünən küçədə parkda yatmışam onlar. Onda niyə gəlmirdiniz bizim? Onda biriniz gələydiniz ki, bu parkda niyə yatırsan bu qışın günüsü? Taksi şoförü bu pulsuz yatırıb bizə. Mən saxdan bura avtobus mən, ona baxın məndən pul almayın. Dünən saat 5-dən mən küçələrdəyəm, parklardayam. Qardaş, bax. Bir istəkən Allahın çayını tapmayıb o içməyə. İndi niyə bıraxmırsan sən məni çəkən? Qoy səsini səs versin. Prezidentin gözün ki, bana belə zulüm verirlər. Bax, bax, bax. Gəl, keç. Məni vurub öldürəcəksən, o çəkilişi çəkəcək. Mən onsuz zətən yaşaya bilmirəm, ölməliyəm. Bunu öldür, qoy çəksin. Gəl, çək. Heç kim ona sən qabanına çıxa bilməz. Heç kim sən qabanına çıxa bilməz. Heç kim vur. Vur, öldür məni. Vur, onsuz ölmək istəyirəm. Vur, öldür. Canınızdan bezmişim ki. Onda da çəkil, qoy gedim, içimi görür. Hastanə. Gəlmirəm, hara gedim? Səsimi qoymursan axı prezidentimin işinə. Prezidentimizə Mehriban xanıma. Adliyə nazirinə. Kim ondan örmə müraciət. Kamera ilə gedəndə gönlüm. Olacaq. Onda səs verdirəcəm. Bütün dünyaya yayacaq. Götürür özünüzü. Yazlar gedir. Nəyi çəkmirsiniz? Mən başarılı. Mən nəyim var? Nəyim var çəkmirsiniz? Yox, yox. Alda bir nəsə. Pardon alın. Pulum olsa bura niyə gəlmirəm? Mən məcburu köçürəm. Mən də səni kim pulum olsa pulum olar da gəlmərəm bura. Bəs sən bura gəlmədin. Mənim imkanım var. Onda niyə imkan vermirsən? Olmaz da kamerayı içəri hərək etsən. İçəri mən niyə? Bir olur mu? Mənim səsimi eşitsin. Görmürsən niyə gəlmədin buradan? Qoymursan axı görə. Olmaz da olsun. Olmaz. Niyə olmur? Mən burada nəsə adam öldürmürəm. Oğurluq eləmirəm. Bir şey eləmirəm. Mən gəlmişəm prezidentimə səsimi çatdıram. Səsimə səs verə bilmirsiniz. Durun. Heç kim nə deyə bilməz ona. Mən gətirmişəm. Səs vermişik. Tək ördüyə, odur ha? Yazmışam. Kim idarəm? İnanırsan... Neçə dəfə gəlmişəm, bıraxmırsın? Bir idarəni təşkil edin. Neçə dəfə gəlmişəm, bıraxmırsın? İnanırsan, bu məhsullara
Göndərir prezidentimizə. Heç kim sizə mən gətirmişəm. Bir an. Nəyə? Siz buraya müsahibə çəksiniz, sonra deyirsiniz kimsə təxribat oldu. Xeyr, mən gətirmişəm. Keçən səfər çəkəndə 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 orada çəkəndə. Orada keçin, orada müsahibə olmasa adam sahibə. Mən gətirmişəm, bir adam gəl burada durun, çəkin mən deyənləri çəkin. Eləmirəm, bunu deyəcəm. Bunu deyəcəm. Gəlin buraya qədər, gəlin buraya. Mən demirəm, mən inzibahatı binaya heç nə demirəm, sana qurbanım, mən o gün xəstə gətmişəm, mən dünən saat 5-dən, dünən saat 5-dən mən xəstə yatıram, niyə gəlin mənə bir polis mənə qormadı ki, sən buraya yatıram, mübariz mənimlə, anadın məcud oldu, hamısı ondan bir şikayətçi. Yox, dayan, deyirsən ki, abi, mən dünən saat 5-dən gəlmişəm, bu yekəlikdə şəhərdə, niyə bir polis gəlib demədə o xəstə, niyə parkda yatır? Asaya, harası parkda yatırmışdır? Vağzalın qırağındakı ağaçların dibi var, niyə bir polis gəlib demədi ki, burada niyə yatışırsınız? Və burada bir adam yox idi mi, insafı gələ o xəstəni aparaq içəri? Niyə demədi? Cinayətçi orada 200 mu? Hə, görsən siz necə də haqqınızı bilirsiniz. Amma mən dünən bu vaxtda dodaqların biri-birinə yapışır. Orada onun danışmağını sizə müsbətdirsə, belə çək. Deyirəm ki, inzibat binanı çəksiniz. Siz yenə də dediyiniz. Qoy çəksin də, amma bilsin ki, mən gəlib burada yalvarıram. Səsimə səs versin. Mənim səsim düşsən, səsin düşməsin də. Deyirəm ki, deyirəm binanı çəkmirəm, xanımı çəkirəm də mən də. Xanım keçin burada müsahibəni alın. Mənə nə deyirsiniz, xanıma deyin. Mən burada dururam. Gəl bu öldür. Mən burada dururam. Mən prezidentimə pənah gətmişəm. Mən səhərə kimi bax o qapının ağzında yatacağam. Deyirəm bir açılsın keçin. Açılsın, mən də deyirəm qoy səsimi eşitsin. Vermirsiniz siz bizim səsimizi. Siz bizim səsimizi imkan vermirsiniz. Qalx rayonundan. Qalx rayonundan. Nədir problemi? Qalxırım, problemim odur ki, evim eşiyim əlimlə alır. İndi mənə pul kəsir. Nə ilə verim? 11 min bir kəsirdir. Nə verim? Haradan alır? Sonra oturarsan məhkəmənin sədri Mübariz müəllim. Mübariz Ələkbərov. Sonra sən deyin... Və siz niyə işləmə asaç poz səskəsi alırsınız? Sakit gələ bilmirsiniz? Niyə xan nəsi ki pozuram? Nəyi pozdur? Şükür, bana sağlıcam. Ben partim, ölürəm axı, nəfəs ala bilmirəm. Dünəndən ki mən... Müraciət formaları var. Elə, Mübariz... Budur, bana sana qurban olun, budur. Bora tökməyin. Eləmişəm. Yox, elədiyin haqsa cavabı verəsi. Eləmişəm. Gəl oxu, gör, hara qalmayıb yazmışam. Gəl gör, hara yazmamışam. Gəl gör, hara yazmamışam. Niyə nəticə verilmir? Telegrama vurdum. Gəl gör, hara yazmamışam. Gör, hara qalmayıb ki, mən yazmayam. Onlar yəni biraz bir tərəfdə, yəni çünki çəkişə icazə vermirlər. İnzibati binanı çəkmək qadağandı. Yəni mənim özümü də indi. Hara yazmamışam, sana qurban olum, çək. Gör, haralar qalmayıb, mən yazmayandıram. Şu əsasız bir sənətdir. Əsasız heç bir dil belə... Lənsən göndərmiş heç bir əsasız, mənası yox, mənasız məktublardır. Poçta telegrafda işləyən qız dedi ki, bu məktublarınıza bir tez pənah gətirən olubdur, belə nətərdim, gülə-gülə, məcazi mənada. Təəssüflər olsun ki, prezidentimizə çatdırmırlar bunlar. Təəssüflər olsun ki. Mənim sənə qurbanım, mənim səsimə səsimi, mənim səsimi prezidentimə çatdırmırlar. Mən heç kimdən kömək eləmək istəmirəm. Bir dənə prezidentimdən istəyirəm. Bir dənə prezidentimə pənah gətirmişəm. Prezidentimə çatdırın mənim səsimi. Hara yazırım, hara gedirəm, elə bilər, qəbul elə bilər. Dünəndən mən parkda yatmışam. Niyə bir dəfə maraqlanıb demir ki, bunlar niyə belə küçədə qalmaq? O xəstəyə yazıq döyüb 90 yaşındakı xəstə küçədə qalmaq. Çəkində vermişəm. Ödəmiş çəkində vermişəm. Hamısın kimi qəbul aparsam mənim. Mən prezidentimdən kömək istəyirəm. Getməyin, siz burada durun. Hər yerə gedəcəm. Hər yerə aparacam. Sizi mən gətizdirmişəm, mən çağırmışam. İndi də hər yerə gedəcəm. O uşağın günahı nədir? Məktəbdən gəlib burada, küçələrdə yatır. Gəl, Nərman, gətir. Gəlin ki, thank you.